bayağı pul aldığımızı gördük. Kinata besizsiz. Son günlərdə parklanma yerlərinə qanunsuz nəzarət edən şəxslərin cərimələnməsi ilə bağlı xəbərlər eşidirik. İlkin vaxtlarda sözü gedən şəxslərin göz önündə olmadığının şahidi olsaq da bir neçə gün keçir ki, dırnaqarası parkovşiklər yenidən peyda olurlar. Hansı qurum nəzarət eləyir? Maaşı kimdən alırsınız? Kim tərtib eləyir? Maaş almırıq. Biz maaş almırıq. Özünüz dayanırsınız onda burada. Biz dayanmırıq. Biz pul veririk. Gündə 40 manat plan veririk. 6 kadın oyu, 6 kadın 25 manat kadın oyu. Ayda 980 manat plan veririk. Kime verirsiniz o planı? Fərhad adlı bir şəxsiyyətdir. Çünki keçmiş qazi, birinci qalaba qazilərindəndir. Vəssalam onları, vəssalam. Şəxsin adını bir daha zəhmət olmasa kim? Fərhad. Və soyadı, bu Fərhad kimdir? Siz haradan tanıyırsınız Fərhadı? Fərhad Elevili buradan tanıyıram. O sizə deyir, siz də dayanırsınız? Ya, o dayanamadık, o izə demeyim, biz burada dayanabilir mən yaxın. Ayda 980 manat plan veririm. Gündə 40 manat, 6-cı 25 manat, 4-cı 20 manat. Çəkiliş edərkən paytaxtın Nizami küçəsində avtomobilini park etmək istəyən şəxslə parkovşik arasında narazılıq yarandığının şahidi olduq. Məlum oldu ki, parkovşik boş yer olduğu halda həmin şəxsin avtomobilini ərazidə saxlamasına icazə vermir. Səbəb olaraq isə həmin yerin ərazidə yerləşən supermarketə aid olduğunu deyir. Məsələ ilə bağlı Dövlət Yol Polisi ilə əlaqə saxladıq. Bakı Şəhər Dövlət Yol Polisinin baş inspektoru Araz Əsgərli bildirdi ki, istənilən parklanmaya aid olan və olmayan yerlərdə parklanma fəaliyyəti göstərmək qadağandır. Ərazi polis orqanlarının əməkdaşları tərəfindən qanunsuz fəaliyyət göstərən, xidmətlər göstərən şəxslər İnzibati Xətalar Məcəlləsinə uyğun olaraq qanunsuz olaraq göstərdikləri fəaliyyət və xidmət sahələrinə görə 80 manat məbləğində cərimə oluna bilərlər. Bu bir mənalıdır. Bu cərməni edən tərəf də həmin inzibati ərazidə fəaliyyət göstərən ərazi polis dairəsinin əməkdaşları tərəfindən bu inzibati tənbih tədbiri seçilə bilər. Heç kim hər hansısa bir ərazini zəbt edib, istər orada parklama üçün nəzərdə tutulsun, istərsə də ki, parklama üçün nəzərdə tutulmayan bir ərazi olsun, dəxlisi yoxdur, hər bir halda həmin ərazini götürüb orada parklama fəaliyyətini həyata keçirmək qadağandır. Görünən odur ki, qanun var, cəza var, amma parkovşiklərin öz başınalığına son qoymaq isə hələ ki mümkünsüzdür. Gülçin Cəmil, Füqar Xanlarov, Report.